Prezident İlham Əliyev Azərbaycan-Latviya Biznes Forumunda çıxışı zamanı ölkə iqtisadiyyatına yatırılan investisiyalardan da bəhs etdi. Ölkə başçısı qeyd etdi ki, son 20 il ərzində Azərbaycan iqtisadiyyatına 350 milyard dollardan çox investisiya qoyulub ki, bunun da təqribən 170 milyard dolları xarici investisiyalardır. Milli Məclisin deputatı Vüqar Bayramovun sözlərinə görə, ölkəmizdə investisiya mühitinin yaxşılaşdırılması qeyri-neft sektoruna qoyulan xarici investisiyaların da həcmini artırıb. Bir tərəfdən həm sahibkarlar üçün vergi yükünün avtomatlaşdırılması, eyni zamanda bir sıra bölgələrimizdə, xüsusən də yerli və xarici investorlar üçün güzəştlərin tətbiq edilməsi, o cümlədən işğaldan azad olunmuş ərazilərimizdə artıq bu ildən etibarən Naxçıvan Muxtar Respublikasında praktik olaraq vergisiz rejimin tətbiq edilməsi və 10 illik müddətində həmin güzəştlərin qüvvədə olması xarici investisiyanın cəlb edilməsinə imkan yaradır. Eləcə də korrupsiya qarşı mübarizə, elektron xidmətlərdən daha yaxından istifadə olunması, şəffaflığın artırılması, proseduraların asanlaşması, eyni zamanda bir pəncərə sistemi xarici investisiyanın cəlb edilməsinə şərait yaradır. İqtisadçıların fikrincə, xarici investisiyalar müxtəlif sahələri əhatə etsə də, onların əsas hissəsi uzun müddət neft-qaz sektorunda cəmlənib. Bununla yanaşı son dövrlərdə qeyri-neft sahələrinə, xüsusilə alternativ enerji istiqamətinə də maraq artmaqdadır. Ölkələr üzrə isə Azərbaycana ən çox investisiya yatıran dövlətlər arasında Böyük Britaniya ön sıralarda yer alır. Eyni zamanda Böyük Britaniya Azərbaycanın qeyri-neft sektoruna, yəni alternativ enerji mənbələrinə yatırılan investisiya baxımından da bilavasitə Azərbaycana böyük həcmdə investisiya yatırmışdır və bu gün də yatırmaqdadır. Eyni zamanda da digər ölkələrdən Türkiyənin, Birləşmiş Ərəb Əmirliklərinin, Səudiyyə Ərəbistanının da adlarını çəkmək olar ki, bu ölkələrdə Azərbaycan iqtisadiyyatına investisiyalar yatırmış. Hazırda Azərbaycanın deməli mövcud investisiya potensialı düşünürəm ki, bu günə qədər yatırılan investisiyalardan daha çoxdur. Azərbaycanda əlverişli investisiya mühitinin formalaşdırılması dövlət siyasətinin uzun illər əsas məqsədlərindən biri olub. Ötən gün Prezident İlham Əliyevin də vurğuladığı kimi, bu hədəfə artıq böyük mənada nail olunub.